Salam, hər vaxtınız xeyir. Bu videoda 5-ci sinif ingilis dili din vəsaiti 2021-ci il nəşri. 2-ci bölmədən New Faces bölməsindən A variantını işləyəcəm. Gəlin öncə mətnimizi oxuyaq. When people meet for the first time, they usually say, "Hello, how are you? Nice to meet you." İnsanlar ilk dəfə görüşərkən onlar adətən deyirlər. Salam, necəsən? Səninlə tanış olmağa məmnunam. In the morning they can say good morning. In the daytime or in the evening they say good afternoon or good evening. Səhərlər onlar deyirlər. Sabahınız xeyir. Günorta və ya xodda axşam günortanıx xeyir və ya axşamınız xeyir deyirlər. When people want to make friends they say I'm John and what's your name? İnsanlar dostlaşmaq istəyəndə deyirlər. Mən Jonam, bəs sənin adın nədir? They usually talk about family, work, weather, school or sports. Onlar adətən ailə, iş, hava, məktəb və ya idman haqqında danışırlar. They ask questions. Do you have any brother or sisters? Where do you work? Where do you study? Do you like sports? Where are you from? and away adieu live onlar belə suallar verirlər sənin bacın və ya qardaşın var sən harda işləyirsən harda təhsil alırsan idmanı sevirsən hardansan harda yaşayırsan these are good questions bunlar yaxşı suallardır but for example it's not good to ask old people about their age Yaşlı insanlara onların yaşı haqqında sual vermək yaxşı deyil. İndi gəlin keçək suallara. The passage is mainly about A variantı brothers and sisters. Bacı və qardaşlar haqqında. Təbii ki, bütün mətn bacı qardaşdan getmədi, bəhs etmədi five questions, beş suallar. Bütün mətn yenə də beş suallardan bəhs etmədi. Good weather, yaxşı hava, havadan söhbət getmədi. How to meet people, insanlarla necə tanış olmalı? Bəli, bu haqqda məlumat verildi. Ümumiyyətlə mətn insanların necə tanış olmağından bəhs etdi. Ona görə də düzgün cavabımız D variantı. Choose the correct answer. In the daytime we say. Gündüzləri biz deyirik. Good evening. Axşamınız xeyir. Good morning. Sabahınız xeyir. Good afternoon. Gün ortanız xeyir. Good night. Gecəniz xeyir. Gecəniz xeyirə qalsın. Daytime yəni gündüz vaxtıdır, günorta vaxtını nəzərdə tutur. Buna görə də good afternoon cavabını seç seçirik. Choose the synonym of the word to learn. Öyrənmək sözünün sinonimini seçirik. To ask soruşmaq, to meet görüşmək, to live yaşamaq, lakin to study oxumaq, təhsil almaq doğru cavabdır. To learn öyrənmək, to study də öyrənmək. It's bad to ask all the people about their yaşlı insanlara onların nəyisə haqqında soruşmaq pisdir. Onların idmanı Xeyr, onların işi, onların ailəsi, bunlar heç birisi də mətnimizə görə ümumiyyətlə yaşlı insanlardan onların yaşını soruşmaq ayıp sayılır. Növbəti səhifə, növbəti sual. When do we say good morning? Biz nə vaxt sabahınız xeyir deyirik? Təbii ki, in the morning. Yəni C variantı. What can you ask when you want to make friends? Complete the diagram. Dostlaşmaq istəyəndə nə sualları verə bilərsən? Diaqramı tamamlayın. Suallardan birini Do you like sports? İdmanı sevirsən? Bundan əlavə biz bir insanla tanış olarkən adını soruşuruq. Burada yaza bilməyəcəm, amma şifahi şəkildə deyirəm. Məsələn adını soruşmaq, necə soruşarıq? What's your name? E, sonra harda yaşadığını soruşmaq. Where do you live? Əgər səndən kiçikdirsə yaşca, yaşını soruşa bilərsən. How old are you? Və ya hoxud da məktəblidirsə, və ya hoxud da ə, oxuyub məktəbə gedib-gətmədiyini bilmirsənsə belə deyə bilərsən. Do you study anywhere? Hardasa təhsil alırsan, hardasa oxuyursan. Or where do you study? Harda təhsil alırsan? Bu tipli suallar vermək olar. Növbəti sualımız Tick good questions and cross bad questions. Doğru suallara işarə işarə qoyaq, doğru işarəsi. Daha doğrusu, yaxşı suallara doğru işarəsi, pis suallara isə x. Yəni ki, yanlış işarəsi qoymalıyıq. Do you like football? Futbolu sevirsən? Bu yaxşı sualdır, özü də seçib doğru cavab kimi. Where do you live? Harda yaşayırsan? Bu da doğru sual, yaxşı sualdır. How old are you, Mrs Harper? Mrs Harper dediyinə görə demək ki, özündən böyük biridir. Ona görə ona yaşını soruşmaq olmaz. Where do you work? Harda işləyirsən? Bu olar. What's your favorite subject? Sənin sevimli fənnin hansıdır? Bu da e, doğru sualdır. Yəni yaxşı suallar siyahısındadır. Növbəti sual e, dialoqu tamamlamaqdır. Deməli biz birinci baxırıq cavaba. My name is Peter. Mənim adım Peterdir. Bunun sualı nə ola bilər? Təbii ki, sənin adın nədir? O da C variantına uyğundur. Baxın. Hello, I'm Nancy. And what's your name? Salam, mənim adım Nancydir. Bəs sənin adın nədir? My name is Peter. 2-ci dəvabə baxırıq. No, I'm not. Xeyr, deyiləm. Bunun cavabı sualı ümumi sual cümləsi olmalıdır. O da A variantı na uyğun gəlir. Are you from England? Sən İngiltərədən sənsən? No, I'm not. 3-cüyə baxırıq cavaba. I am from Russia and you? Mən Rusiyadanam, bəs sən? Demək bundan hardan olduğunu soruşub, o da B variantı. Where are you from? Sən hardansan? I am from Russia and you? Ardıcıllıq C A B şəklində oldu. Növbəti sualımız sözləri öz mənalarına uyğunlaşdırmaq, definition məna deməkdir. Morning the early part of the day səhər günün erkən hissəsi friend dost school məktəb family ailə gəlin baxaq saldadakı e, ifadələrdən hansı hansına uyğundur a place where children study uşaqların təhsil aldığı yer sizcə təbii ki məktəb parents with their children valideynləri ilə birlikdə uşaqlar təbii ki bu da ailədir family növbəti a person that you now will and like o şəxsdir ki sən yaxşı tanıyırsan və sevirsən təbii ki bu da olur bizim dostumuz 10-cu sualımız you want to make friends with an exchange student what do you say sən mübadilə etən yəni belə deyək də yer dəyişən xaricdən gələn bir tələbə ilə dostluq etmək istəyirsən Əm nə deyərsən? Tutaq ki, məktəbinizə xarici bir ə, başqa bir məktəbdən və yaxud da ə, xarici bir ölkədən hansısa bir şagird gəlib. Ondan tanış olmaq istəyirsən. Necə tanış ola bilərsən? Təbii ki, öncə adını soruşarsan, yaşını soruşarsan, hansı ölkədən olduğunu soruşarsan, harda yaşadığını soruşarsan, Mmm, daha sonra nələri sevdiyini, nələri xoşladığını, hansı yeməyi, hansı içkini xoşladığını soruşarsan. İdmanı sevirmi, sevmirməyə sonra hər kəsin ağlına təbii ki fərqli-fərqli suallar gələ bilər, amma yetər ki o insanın ruhunu zədəliyəcək suallar olmasın. Kiçik, hamının bilə belə deyək də, yəni özünüzün haqqınızda məlumatları ki, hansı məlumatları ki, insanlarla paylaşmağı sevirsiniz, həmin məlumatları siz onlardan soruşa bilərsiniz. What's your name? Where do you live? Where are you from? How old are you? Uh, what's your favorite subject? Orvieto favorite food bu şəkildə cümlələr qurub yaza bilərsiz. Bu da bizim 5-ci sinif ingilis dili dərsi vəsaiti ikinci bölmədən birinci bölmə birinci dərsimiz idi. Növbəti videolarda görüşənədək özünüzə yaxşı baxın.